Demək ki, doktor, tiroid vəzi patologiyası üçün risk altında kimlər ola bilər? İlk növbədə ailədə tiroid xəstəlikləri olan, yod defisiti bölgələrdə yaşayan insanlardır. Məsələn, bizim dağlıq Dağətəyi rayonunda. Bəli, ərazilərimiz. Şüalanma ilə tez-tez qarşılaşan adamlardır. Məsələn, uşaq vaxtı hər hansı bir müalicə məqsədindən boyun nahiyəsinə şüa terapiyası almış. Məsələn, bəzən olur ya, uşaqlarda tanzilit olur, angin olur, ona fizioterapiya verirlər və s. ilaxıra. Demək, onların sonradan fəsadı boyuna fizioterapevtik proseduralar alan insanlardan. Son zamanlar əsrin bəlası mobil telefonlardan sui istifadə edən insanlardan. Yəni, insan var, məsələn, telefonun saatına baxırsan, insan 24 saat bir sutka ərzində yaşayır. Baxırsan ki, bu adamın telefondan istifadə eləmə müddəti 15 saat. Bu nə deməkdir? Ancaq yatdığın çıxsan, demək olar ki, bu telefon insanın əlindən düşmür. Bəli, təbii robotlaşmış ki, həyat. bu hamısı birbaşa şüadır. Eləcə də dediyimiz kimi irsi faktorlar var. Yəni, bu səbəblər var. Ekologiyanın pozulmağı var, qidalamanın sünniliyi var, hormonal dizbalans var, altda yatan bir xəstəlik var. Yəni, bunlar hamısı gətirib qalxan vari vəzin xəstəliklərinə çıxarda bilər. Siz